Xəm, deməli bu gün bilirsən də 11-idir. Bakıda Kamran balamızın ad günüdür. Deməli Bakıdan ad günümüz, ad günü Ayna Sultanovdan, Sultanovadan Bariz Əmrin oğlu Kamranın 5 yaş tamamdır. Kamran təbrik edirəm. Gün o gün olsun. Böyük toy olsun. Atası da, anası da nəvə nəticə yəsi olsun. Toy toyunu görsün, nəvə nəticə toyu görsün. Allah saxlasın. Amin. Amin.